Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammadin wa ali Muhammad. Allah Taalanın həqiqi oruç tutan bəndələri yemək içməkdən çəkindikləri kimi bütün bədən üzvləri ilə haramdan çəkinirlər. Dili, gözü, qulağı, bütün bədən üzvləri oruz olur. O cümlədən o bədən üzvlərindən biri bizim bətnimizdir. Biz Ramazan ayında və digər aylarda da vəzifəmiz bətnimizi, qarnımızı haram tikədən qorumalıyıq, onu halalla doldurmalıyıq. Haram yeməklərdən, haram qazancdan uzaq olmalıyıq. Allah Təala Qurani-Kərimdə Nisa surəsində haram yeməklərlə bağlı belə buyurur. Ya ayyuhallazina amanu, ey iman gətirənlər. La ta'kulū amwālakum baynakum bil-bātil. Bir-birinizin mallarını öz aranızda haqsız yerə bəhanərlə batil yerə yeməyin illa an takuna tijaratan an tarad minkum istisna hal var qarşılıqlı razılığınız varsa alış-verişdə ticarətdə qarşılıqlı razılığınız varsa bu istisna ola bilər müstəsna haldır bu va la taqtulu anfusakum ayan ardında belə buyurur bir-birinizi öldürməyin özünüzü öldürməyin innal laha kana bikum rahima həqiqatan Allah sizə qarşı mərhəmətlidir mərhəmandır Gördüyünüz kimi Allah Taala bu ayədə haram yeməkdən, batil yerə, başqasının haqqını yeməkdən, başqasının haqqına girməkdən bizi çəkindirir. Sual ola bilər. Haram halalla bağlı ayənin özündə bəs Allah Taala niyə ölümdən danışır? Biri-birinizi yaxud da ki özünüzü öldürməkdən danışır. Alimlər ayənin izahında buyururlar ki, cəmiyyətdə baş verən haram xorluq, başqasının haqqına girmək həm iqtisadi, həm siyasi, həm ictimai fəsadatlar törətdir. Ayə ən böyük xəter cəmiyyətdə haram halalın bir-birinə qarışmasıdır. Əgər insanlar bir-birlə əlaqələrini, ticarətini, mal baxımından olan əlaqələrini düzgün əsaslarla qurmazdarsa, haram tikələr və başqalarının malından haqsız yerə istifadə cəmiyyətdə baş alıb gedərsə, sanki cəmiyyət özünü öldürmək olur, intihara qrifdar olur. Cəmiyyətdə o qədər fəsad yaradır ki, yarandır ki, tarazlıq pozulur hamı bir-birinin haqqına girir. O bunu aldadır. Bu onu aldadır. O bunun haqqına girir, bu onun haqqına girir ki, çox təəssüflü olsun ki, bu gün həm dünyada, həm də bizim cəmiyyətimizdə buna şahid oluruq. Bunun nəticəsində həm balalar gəlir, həm də cəmiyyətdə olan ədalətsizlik pozulur, tarazlıq pozulur və cəmiyyət sanki bir-birini öldürür, mənəvi cəhətdən həm də məhv edir bir-birini. Yeməklə bağlı Qurani-Kərimdə Allah Taala insana başqa bir Sura da Abesa surəsində belə buyurur. Falyanzurulil insanu ila taami. İnsan öz yeməyinə baxsın. İnsan öz yeməyinə diqqətli olsun. İnsan hələ bir yeməyinə baxsın, görsün. Ayənin izahında buyururlar ki, insanın öz yeməyinə baxmasının bir neçə izahı var. Biri də ondan ibarətdir ki, yemək yeyəndə insan baxsın ki, qabağındakı bu halaldır, haramdır, onunundur, yox onun deyil. Kimindir bu? Kimin haqqına girmisən? Öz zəhmətindir ya yox. Ramazan ayında bu mübarək ayda zəhmət çəkib oruç tutub və axşam sağı iftar vaxtı dua eləyirsən, "Allahumma laka sumdu. Pərverdigara sənə xatir oruç tutdum və ala rizqika iftartu. Sənin verdiyin ruzi ilə iftar açıram." Sual, doğrudanmı Allahın verdiyi ruzudur? Zəhmət çəkdin, susuz qaldın, ac qaldın, amma indi etdin iftarda o yediyin Allahın ruxusudur, yoxsa onu başqasından almısan, başqasından talamısan? Alimlər buyururlar ki, insan zəhmət çəkib oruçdur, susuz qalır, acqalır, axşam sağı orucu ilə iftar el, ə, haram tikə ilə iftar elirsə, bunu bənzədirlər alimlər sanki dərman qəbul edir, sonra da üstünə zəhər qəbul edir. O zəhər dərmanın təsirini aradan aparır, insanı hələk edir. Bizim bədənimizə girən o haram tikələr zəhər misalındadır ki, bizim o çəkdiyimiz zəhmətləri aradan aparırlar. Necə ki alimlər Ramazan ay ilə oruzla bağlı o hədislərdə ki, eşitmişsiniz, çox tez-tez deyilir ki, çox oruçdan insanlar var ki, onlara ac və susuz qalmaqdan başqa bir şey qalmır. Bu hədisin, bu hikmətli cəlamın izahında deyirlər ki, o adamlara şamildir ki, zəhmət çəkiblər gündüzlər Oruç tuturlar, ac və susuz qalırlar axşam çaqı amma haramla iftar eliyəndə onlara aclıqdan və susuzluqdan başqa bir şey qalmır. Qarnın haqqı var, onu halalla doydurmalıyıq. İmam Səccad əleyhissalam buyurur ki, qarnın haqqı odur ki, onu az və ya çox da olsa haram qəlb etməyəsən, haram qab etməyəsən. Halaldan müəyyən ölçüdə ona verəsən, hələ halaldan da həddini aşmayasan. Yaxşı, haram tikə insana nə ziyan vurur? Peyğəmbərimiz buyurur ki, hər kim haram tikə yesə, haram tikə şəxsin qarnına düşdükdə yerin və göyl göylərin mələkləri ona lənət oxuyur. Nə qədər ki haram tikə onun bətnindədir, Allah ona nəzər etməz. Allah ona rəhmət nəzərini salmaz. Hər kim haram tikədən yesə, Allahın qəzəbinə gələr. Nəyin əməli lazımdır? Tövbe etmək lazımdır. Peyğəmbər davamında buyurur, "Əgər tövbə etsə, Allah onu bağışlayar. Yoxsa cəhənnəm" Cəhannamə o layiqdir. Axirə zamanda peyğəmbər buyurur ki: Axirə zamanda ən az tapılan şey etibarlı dost və halal bir dirhəm olacaq. Çox çətindir bizim bugünkü dünyamızda, bizim bugünkü cəmiyyətimizdə insan zəhmət çəksin ki, peyğəmbər xəbərdarlıq eləyir ki, axirə zamanda ən az tapılan bir dirhəm halal, bir dirhəm halal olar. Allah bizi haramlardan qoruyub bizə halal ruzi nəsib eləsin. İndi sual ola bilər, bəs o haram yediğimiz bizə nə təsir qoyur? İmam Əli əleyhissalam Kumeylə öz şagirdinə belə buyurur. Ey Kumeyl, dilinə süzülənlər qalıbdan süzülüb gəlir. İnsanın dilinə gələnlər hamısı qəlbindən süzülür. Qəlb yeməklə güc-qüvvət tapır. Bax gör, qəlbini və cismini nə ilə yedizdirirsən, ona nə verirsən? düşün ona nəyi dizdirisən əgər ona halal verməsən əgər o halaldan olmasa Allah Taala səndən nə təsbih qəbul eləyir onu zikr etmək nə də şükr etmək bunların qəbul olması şərti halaldan olmasıdır peyğəmbərimiz haram yeməklərlə olan ibadat barəsində belə buyurur haram yemək haram yeyərək ibadat etmək Qumun və ya başqa sözlə də desək, suyun üzərində bina tikməyə bənzəyir. O bina möhkəm olar mı? O ibadətlər çünki haram yeməklə qurulub, onlar suyun üzərində olan kiçintiyə bənzədir peyğəmbər. Ramazan ayındayıq. Deyirik ki, dualarımız qəbul olsun. Allahdan istəyirik, qarşıda qədircəzəsi gəlir. Əhyəcəzəsi gəlir. Dualarımız qəbul olsun. Neyniyə dualarımız qəbul olsun. Bir nəfər peyğəmbərə belə buyurur: İstəyirəm duam qəbul olsun. Peyğəmbər ona cavabında belə deyir. Yeməyini pakla və bətninə haram qoyma. Bətnini haramdan qoru. İnsanın duasını qəbul edən ən mühüm şərtlərdən, amillərdən biri insanın yeməyinin pak olmasıdır. Yemək pak olarsa, Allahın dərgahına qalxan əlimiz nə ilə güc tapır? Nə ilə qüvvət tapır yediklərimizlə. Allaha yalvaran dilimiz nə ilə güc qovət tapır? Gediklərimizlə. Onlar əgər halaldan olarsa, Allah duamızı qəbul edir. Peyğəmbər duanın qəbul olmasının şərtini o istəyən adam ki deyir, istəyirəm duam müstəcab olsun, onu halal yeməyə bağlayır. Sonda peyğəmbərimizdən bir hadisəni oruç tutanlarla, haram yeməyənlərlə sədə danışım və söhbətimi yekunlaşdırım. Peyğəmbər buyurur: Qiyamət günü məşhur olacaq bəzi şəxslərin əməlləri dağ kimi olacaq. Qiyamət günü insanlar olacaq ki, o qədər əməl eləyiblər ki, peyğəmbər buyurur ki, dağ kimi, dağ böyülüyündə əməlləri olacaq. Amma Allah Taala onların əməllərini toz kimi dağıdacaq. Bir anda toz necə hər tərəfə səpələnir, itir, o da toz kimi Allah onlar əməllərini dağıdacaq və onları cəhənnəmə atmaları barədə mələklərə əmr verəcək. Çox maraqlıdır. Bunun bu qədər əməli var zəhbuydə əməli var. Bəs niyə bu əməllərə qəbul olunmadı? Toz kimi parçalandı. Hətta Cəhənnəmə tərəf aparıldı. Salman peyğəmbərin səhabəsi, Allahın rəhməti olsun ona, peyğəmbərə ərz edib soruşur: "Peyğəmbər, ey Allahın rəsulu, bu şəxsləri bizim üçün vəsf edin, kimdir bunlar?" Peyğəmbər cavabında buyurur: "Onlar namaz qılıb, oruç tutan şəxslərdir. Bəli, namaz da qılırdılar, oruç tutdular." Sonra peyğəmbər sözündə belə buyurur: Hətta gecə namazı qılmağa da hazırlaşırlar. Amma onlara haram mal təklif olunduğuda sürətlə ona tərəf qaçırlar. Fırsət düşən kimi bir haram ondan çəkinmirlər, ona tərəf qaçırlar. Allah bizi haramlardan qorusun.